Şairler bırakırlar ki, vəsflər var, vəhabilər var, vəhabilər. Filan ölkədə vəhabilərdir. Filan yerdə olanlar vəhabilərdir. Bir toplum müsəlman da ona inanır. İstən bu şaya internetdə, televizorda, qazetdə, jurnalda, başqa sosial şəbəkələrdə yayılmış olsun, harada istəyirsən olsun, baxırsan bir çox müsəlmanı sarsındırır. Həqiqət elə deyil. Yer kürəsində vahabi deyən, yer kürəsində vahabi deyən bir məzhəb yoxdur. Qəti şəkildə. Çünki bu nisbət olunan şəxs Muhammed ibn Abdülvahab, hansı ki Ərəbistan yarımadasında yaşayıbdır, bu insanın özü bildiyi elmi dört məzhəbdən birindən götürüb. Dört məzhəbdən. Onun dediyi sözlər, yazdığı kitablar, İmam Abu Hanifənin, İmam Malikin, İmam Şafinin, İmam Əhməd ibn Həmbəlin dediklərindən qırağa çıxmır. Bu onlara təqlid sayılır. Bu danışdığı sözlərin hamısı sahabələrin, tabiyinlərin, tabiyinlərinin, tabiyinlərindən qırağa çıxmır. Onların sözlərini cəm eləyib deyil. Özündən heç nə demir. Ona görə ona məzhəb nisbət eləmək olmaz. Sadəcə bu şayəni nəyə görə deyirlər? Dini yaşayan müsəlmanları tən eləsinlər deyə. Sual ver yine, sual ver. Bu şayəni yazanlara oturun soruşun. Kimlərdir vahabilər? Sənə Peyğəmbərin dinini yaşayanları vəsf eləyəcəklər. Dəcələr, vahabilər saqqal qoyurlar. Vahabilər topuqdan yuxarı geyinirlər. Vahabilərin zövcələri hicab taxır. Vahabilər siqaret çəkmirlər. Vahabilər içki içmirlər. Bu dedikləri şey hamısı Allahın nazil etdiyi şəriətdədir. Quranda və sünnədədir bunların hamısı. Kaş ki, bunları deyib susalar. Bədbəxtlik budadır ki, bu şayələrin arxasında olan qeyri-müsəlmanlardır, münafiqlərdir, dinsizlər, imansızlardır, müsəlmanların birliyini parçalamaq istəyənlərdir. Təəssüflər olsun ki, bunu bəzi müsəlmanlar götürür və dini yaşayanları ləkələyir bununla. Bir adam saqqallı bir insana, saqqalına görə vahabi deyib, bunu söyünç kimi, tən kimi işlədərsə, o insan Muhammed sallallahu aleyhi ve sellem'e tən etmiş olur. Çünki saqqal qoyan Muhammed ibn Abdülvahab'dan və yaxud vahabi dediklərindən deyil, Muhammed sallallahu aleyhi ve sellem'lə götürür saqqalı qoymağını. Balağın qaldırılmasını, zövcəsinə hicab geyindirməsi, bunların hamısı Muhammed ibn Abdülvahab'dan deyil, Muhammed sallallahu aleyhi ve sellem gətirdiyi şəriətdən götürür. Kaş ki, bunlarla bunlar kifayətlənirlər, əlavələr də artırırlar. Bütün pis ləkələri də falçılar kimi, falçılara bir düzgün xəbər çatır, üstə də min yalan qoyub uydururlar. Bunlar iki sifəti deyirlərsə, yüzünü də üstünə qoyurlar. Vahabilər belədir, vahabilər nə bilim, yüz cür yalanlar, böhtanlar. Bir neçə il öncə banik çıxmışdır ki, güya vahabilər özləri məhrəmlərinlə evlənirlər. Batil bir böhtandır bu. İftiradır bu. Vahabilər İnsanları haqsız yerə öldürürlər. Vahabilər insanların malını oğruyurlar. Vahabilər, vahabilər. Əziz qardaşlarım, bunların hamısının öz adı var. Oğrunun oğru adı var. Banditin bandit adı var. Nə bilim, şərəfsizin şərəfsiz adı var. Qatilin, hər bir günah sahibinin özünün adı var. Piyaniska var, sigaret çəkən var, əxlaqsız var, şərəfsiz var. Bunların hamısını vahabi deyib insanları ləkələmək olmaz. Müsəlmanları görürsən parçalayır bu fikirlər. Kim kimə nə deyir bilmir. Ortada dağılan, parçalanan müsəlmanların səhvləridir. Və bunu təəssüflər olsun ki, bugünkü gündə ən çox eşitdiyimiz şəxslər də elə müsəlmanlardır. Bu o biri firqəyə deyil, o biri firqə buna deyil. Amma həqiqətdə heç nə yoxdur ortada. Əziz qardaşlarım, şayənin zərərləri çoxdur. Müsəlman gərək göz açıq olsun, şuuru açıq olsun ki, şayələrə səbəb olmasın, nə də əsən şayələrin qabağında əsib, sınıb, dönməsin.